Ötən gün The Best of Azerbaycan 2009 milli mükafatını təqdim etmə mərasimi keçirildi. Tədbirdə iştirak edən xanımın gözəllik yarışmasının qalibi olması ilə bağlı sosial şəbəkələrdə məlumat yayılıb. Big As xəbər verir ki, Qafqaz İnfo-ya açıqlama verən təşkilatçı media qrupun sədri Elkan Əliyev bunun həqiqətə uyğun olmadığını bildirib. Əliyevin sözlərinə görə bəhs edilən xanım sadəcə tədbirə mükafatları təqdim etmək üçün dəvət olunmuş modellərdir. Tədbirdə heç bir gözəllik yarışması keçirilməyib. Sadəcə xanım mükafatları, bəy isə hədiyyələri təqdim edib. Xanımın və bəyin üzərində olan lintin üzərində The Best of Azerbaycan yazılıb. Xanım başının tacına ona görə qoyulub ki, model standartlarına cavab verə biləcək formada səhnədə görünsünlər. Tədbirdə sadəcə müxtəlif nominasiyalar üzrə qaliblər seçilib. Bunlar arasında millət vəkilləri, media nümayəndələri, telekanallar, rəhbərlər də olublar, deyə İlkin Əliyev bildirir.